Sən harada başlasan? Su qoşan azad. Su qoşunda. Sizi dəmək. Çox güzel. Mən səni axtıram canım. Sağ ol. Həqiqətən də. Sağ ol. Allah razı olsun. Sağ ol, öyrənlərimiz. Sözünə əməl elədiniz. Bəli, elədi, elədi. Əsas Şuşada, mən həmişə demişəm, Şuşada biz ermənilərin əlini qaldırdığımı görə, amma bilirdim ki, mən biz orada əsl Azərbaycan olma əlini qaldıracaqız. Allah sizi var. Elə də oldu. Şuşanı əli yalın götürdülər bizim igidlərimiz, əli yalın. Ermənilər görəndə ki, biz artıq Şuşaya yaxınlaşmışıq, panikaya düşdülər. Biz bilirdik, izləyirdik ki, onların nə fikirlərlər. İnana bilmirlər. Bir-birinə xəbər ötürürlər, bir-birinin xəbərlərində yalanlayırlar ki, ola bilməz.